Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Yaşılcamın veteran aktyorlarından olan artist Əhməd Ləqəbli Ahmet Çingiz ötən gün səhhətində yaranan problemdən sonra aparıldığı xəstəxanada 70 yaşında dünyasını dəyişib. Bir qaz olaya istinadən bildirir ki, aktyor cənazə namazından sonra dəfin edilib. Dəfin mərasiminə aktyorun yaxınları və sevənləri qatılıb. Allah rəhmət eləsin.